sen? İnni nöhün geldin sen? Kerifçi gelmişem, elçiliğe gelmişem. Ne dayçı, bilsen ki o boydan en yol gelmişem. Sen gediğin, ne bir daha da kısım gediğin. Daha gelmişsen de, gel çıkar yukarı. Nətər olacam, kefim dəf kimi idi, sən gəldin, qanım oldu iç qanı. Yekə kişisən, ayıb olsun sənə, mənə deyirsən, Az yox, sən səhv başa düşdün mə. Deyirəm ki, sən gəldin, qanım oldu iç qanı, qanım. Nəysə, keçək əsas məsələyə. Generallarımız yaxşıdır. Kamaz bizdən, benzin sizdən. Top bizdən, mərmi sizdən. Avtomat bizdən, çumbul sizdən. Zabit bizdən, mahir sizdən. Ben görüm. Az Rubaba, nə olub sürət yığıb gedirsən? 5 dəqiqə hərbi sizi açdınıyı burada. Bura bak Rubaba, mən kızımı Hərbçiyə verən dövrəm. 5 gün evdə olacaq, 1 ay köldə. Buna bak it qızına. Az it cəhənnəmə içəri git, çay gətirir mənim üçün. Nə olur mənim oğluma? Sən şükür elə ki, sənin qatına mən elçiliyə gəlmişəm. Bak ki, qızın da lazımdır mənə. İstəmirəm qızınızı yadınızı. Mənə bak. Kudurasan kurbağa.